bir öğleden sonra da gece gün. Günler ne bugündü hava şartı? İki gün. Salam dostlar. Hazırda mən Ləzə kəndindəyəm. Qusar rayonunun Şəlalilər diyarı adlanan Ləzə kəndidir bura. Daha doğrusu kənd bax aşağıda dərədə görünür. Bizim yolumuz isə gedirik Azərbaycanın dəniz səviyyəsindən ən yüksəkdə yerləşən bir kəndi var. Bəlkə çoxunuz heç həmin kəndin adını eşitməmsiniz. Yergi Kek kəndidir. Həmin kəndə gedirik, amma Ləzə kəndindən gəlib, oradan Livandan yola düşmüşük. Amma artıq ikinci kilometridir. Livamız qızdırdı. O da daha her şey saxlayır. Bir gün, iki gün, beş gün onu ayı gəlir, karol dayanırlar, ayı gəlir, aparır, üzləri gizlənir, maşında qalırlar. Heç nə bilmir. Ağlar da, dağıstana ki, bizim qısaran zonu. Bilinir, bilinmir ancaqlıklara. Gece bilinir ancaqlıklara. Bura Azərbaycanın ən yüksəkdə yerləşən yaşayış məntəqəsidir. Qusar rayonunun sudur inzibati ərazi vahidliyinə daxil olan Yergi Kek kəndi dəniz səviyyəsindən 2370 metr yüksəklikdə yerləşir. Balaca məktəb idi. 4-də kimi də olacaq. 4-də. Qusar rayonunun Yergi Kek kəndinə. Yergi Kek ləzgi dilində uzun taxta deməkdir. Yəni dağların içində belə bir düzən sahə olduğu üçün tam da düzən də demək olmaz. Ona görə bura yerli sakinlər deyir ki, ona görə uzun taxta, yəni ləzgidində Yergi Kek adı verilib. Dəniz səviyyəsindən 2370 metr, 2380 metr təxminən hündürlükdədir. Bu da Azərbaycanda ən yüksəkdə salınan yaşayış məskənidir, kənddir. Həmişə Xınalıq kəndini qeyd edirdi ki, ən yüksəkdə olan yaşayış məntəqəsidir. Xınalıq təxminən 2330-2350-dir, amma bura Xınalıqdan da hündürdədir. Bu dağ isə bu dağın zirvənin arxasında bir də yaylaq var, ondan sonra da Şah dağ gəlir. Biz də gəlmişik. Burada bir istirahət eləmək üçün yer seçmişik özümüzə. Bax, bir faktı da qeyd edeyim ki, sizin üçün. Bax, bax, bu görünən ərazi Çuxurda Kuzun kəndidir. Digəri isə ora Şah dağdır, otellər görünür. Burada Qusarın kəndləridir. Sudur istiqaməti. Bax, o tərəf isə dağın
görünən uzaqdakı dağlar isə artıq Rusiya Federasiyası Dağıstandır, Dağıstan Respublikası. Mən Şahverdi İbrahim Zeydullahoğlu. Yerkək sakinisi. Yerkək sakiniyəm. Bax, bu kənd çox, bəlkə də Azərbaycanda çoxsu bu kəndin adını eşitməyib heç. Bu vaxta can həmişə ən yüksəkdə yerləşən kəndin Xınalıq ağla gəlirdi. Yox, bizə bu kənd haqqında məlumat verin bizə, bu kənd tarixi haqqında məlumat verin bizə. Yəni, Xınalıq bizdən aşağıdadır, seviyyə görə xeyli aşağıdadır. Bizim kənd indi düzsə, bizdə yol yoxdur, açıqdırsa. Yol təzə açmış bu tərəfdən, yəni Ləzi tərəfdən, Şadağ tərəfdən. Köhnə yolumuz var idi. Köhnə bura əsas birləşmə bizdən nətər olduğu bu kənd yerləşməyinə. Bizim bir Sadir deyən kişi var idi. Yəni əmimizdir, mirasımızdır. O gəldi yeylaq kimi bura. Burada kendinin ortasında bir bulak var. İnşallah onu gösterebilirim size. Bu bulak sayesinde burada yayla kuruldu. Yavaş bir tane ev dikti o. Ondan sonra onun töreme cemaat geldi. Yani olabilir 150 il olar, 170 il olabilir. Tarih diyebilirim. Bir xeyli müddeti yaşadık. Yani biz nevelerik olan. İndi müasirləşib cəmaat, kənddə qalan yoxdur yavaş-yavaş, çıxıb gedirlər də. Bu vaxta kimi bir 11 dənə ev tikmişdilər, indi o evin çoxsu boşdur. Yani. 6 dənə ev qalıb, qışda demək olar 4 dənə ev qalıb. İndi belə geçsə 1 ildən sonra 2 dənə ev qalacaq. İndi 2 dənə qonşumuz var, onlar çıxıb gedirlər. Yəni bu kənddə yəni yaşamağı çətinləşdirəndədir qış aylarında necə çətin olur, qar nə qədər olur, belə bura haradır, ümumiyyətlə ərazi olaraq hansı ərazidir buralar, hara yaxındır, haradır? Valla çətinlik çox çətinlikdir, yəni ümumiyyətlə birbaşa yol olmayanda çətinlik birbaşa yoldur. İkinci dərəcəli də yüksəklikdir, qışda soyuq çox olur, yanacağımız yoxdur. Meşə yoxdur, dağ dibidir, yəni, harası odu getirmək mümkün deyil. Samirəm, bax, bu kənd haqqında bizə məlumat verəndə, biz indi hansı kənddə yerləşirik, bu kəndin özəlliyi nədir? Bu kənd uzun taxtadır, ancaq dəzgicə bunun adı Yerikek adlanır. Yerikekdir ki, uzun taxta deyək. Uzun deyək, belə uzun taxta deyir. Taxta da düz yerlərə, hamar yerə deyən sözdür. Kəndi adı hələ gedir, Yerikekdir. Kənd cəmatı da hamısı kartifkanla, malqaranla məşğuldur. Kənddən biraz qırağda hamısı yaylaqlardır, sürülər. Başqa rayonların yaylaqları burada yaylaq kimi istifadə edirlər. Payızda da köçürlər Şirvan tərəfə. Yola görə cəmat köçüb hamısı aşağı kəndlərə. Yol yoxdur. Yol olmayandadır ki, yaşayış yoxdur. Gəlmək, gitmək çətindir. Ona görə azdır evlər. Qışda 3-dümü, 4-də ev qalır. O tərəfdə İsmaili Qəbələ. Bu tərəfdə Dağıstanda, bu da indi aşağıda bizim Qusar rayon kəndləridir, Qusar. İndi 5-6 ildə Ləzədən bir təhər yol açılıb, traktorunu açıblar. Çətin olsa da o azad, Niva çarısız gəlir. Gəlir, gidir də çarısız, çətindir. Ancaq əvvəl yol bu tərəfdən idi, o yol başa qalmıyor, dağılıb. Traktor gücünü gəlir, gəlirdi bilmir.
İndi bu tərəfdə nəzərdən bir 10 kilometr arası yoldur. Gəlir də indi maşınsınsa da gələ gedir cəmaat. Uazla cep vururlar nə bilim yayda da. Çətin olsa da gələ gedir, gediş-gediş var. Turistlər çox gəlir. Bastayan turist həmişə var. Buna pərvər adamlar var. Adı deyə bilərəm Rahim, Əlşad. Evlərində saxlayırlar turistləri. Yaxşı qonluq edir. O bir gələn yenə gəlir. O öz qonumlarını gətirir. Həmişə yaxşı qonluq edir bu insanlar burada. Buna pərvər adamlar da, qalanlar da hamısı. Yol söhbəti olsa ərazi böyükdür, hamısı qurortlu zonadır, hər yer. Hər şeydir bu yaxşı bulaqlar, hər şey dağ yaxında, qar yaxında. Ancaq yol yoxdur da gələ bilmirlər. Piyada gəlirlər. Maşın gələndə maşın sınır yolda qalır. Bu cür söhbət. İşıq, qaz necədir? İşıq var, həmişə var. Qaz yox, qaz. Qaz burada şey yandırırlar. Odun yoxdur, meşə yoxdur xo bütün. Bu şey yandırırlar. Peyin qurudur. Qışda kəsirlər, sonra yayda qurudub. Gələn qış üçün hazırlayır, onu yandırırlar. Elnur, sən bu hardan gəlmisən bu kəndə? Bu kəndə Qusar rayonundan. Hansı kənd? Qəlcük kəndindən. Qəlcük kəndindən. Buraya niyə gəlirsən? Kim var ki sən burada? Burada nənəm var, babam var, əmimlərim var. Onların kimlərində? Bəs ən xoşuma gələn nədir bu kənddə? Bax bu dağların qoynunda ən xoşuma gələn nələrdir? At sürməyi xoşlayırsan deyəsən. Çox xoşlayıram. Nə vaxt öyrənmisən at sürməyi? Balaca vaxt sürəm. Balaca vaxt? Sən indi də balacasan da. Nə vaxt böyüdün ki? Yəni, neçə yaşından sürsən at? Nə biləyim, 7-8. İndi neçə yaşın var? 12. 12 yaşın var, maşallah. Yerdən işləmir, vaxtı işləmirdi, aranın yerliyi büyük bir təqiqdir.